Bu defa dostlar, çeki papağımız var. Tamam. Çeki bir rengilememek için bu defa hazır rengli belebelekler çıkartmışıq. Bunları göstermemiştim şirinlerime. Bunlar renkleme de ömrüm. Sen heyvan istemiştin, balaca heyvanlar. Bunları inşallah növbəti videomuzda rəngləyərik. Başlayaq. Başlayaq. Güzelim, bir dənə anıya ver. Əvvəlcə kəsin. Onu gördüm. Kəsin. Biri Nununu, biri Yahyanı. Başlayaq. Sənin mi? Bir dənə də bizə ağ vərəq lazım olacaq. Onların arxa üzü üçün. Yoxsa doldura bilmərəm axı. Bəli, bəli. Saxladıq ki nəydən var asan ayın İnşallah. Onun çoxlu detayları, kiçik detayları çoxlu yəhəyəm.
ara girmiştin ömrüm. Onu çekmiş şekli. Onun mamı nerede?